Zənn etmə qəzəl vahid nalan ilə bitdi. Zənn etmə qəzəl vahid nalan ilə bitdi, maillə ələmdar ilə pünhan ilə bitdi. Var elmi əruzun yeni simaları indi, şeirin demə aşiqləri dövran ilə bitdi. Hər kim ki könül verdi, qəzəl şairi oldu, eşqin sonu həsrət ilə hicran ilə bitdi. Göndərdi Xuda bizlərə üç dəfə kitabın, ən sonda Məhəmməd ilə Quran ilə bitdi. Mahir ilə başlandı qəzəl tazə dövrdə, getdi Qubaya, orada da sənan ilə bitdi. Zənn etmə qəzəl vahidin alan ilə bitdi.